Salam, hörmətli izləyicilərim. Bugün sizə belə bir naxışın toxunuşunu göstərmək istəyirəm. Bu 400 metrəlik hesabdır. 100 qramlıq. Belə bir naxışdır. İki sıradan əmələ gələn bir naxışdır. Toxunuşu da çox asandır. Nə istəsəz, yay üçün əslində yay koftalarına zadına yaxşı gedir. Belə torlu kimidir. Bunun için yine bir 400 metrelik hesap götürürüm. Böyle bir milimin üstüne yığım. Küçük formada. Bir 15-16 ilime yığım. 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 16 az 20 ilim 17 18 19 20 20 ilme bəs eləyər. Rezinka toxumuram. Rezinka istəsin istəsiz toxuyarsınız. Kim istəsə, necə istəsə toxuya bilər. İndi belə birinci ilməni toxuyuram. Bu ikinci ilməni belə götürüb iki dəfə doluyuram. Çıxardıram. Hamısını götürürəm belə. İki dəfə doladım, çıxardım. Hamısını axıra qədər iki dəfə doluyuram. Formada. Bir, iki. İki dəfə. Bir, iki. İlmələrin sayı elə bil burada 2 olur da 2 dəfə çıxardıram elə bil 2 ilmə olur üstündə. İki dəfə doladım. Yenə 2 dəfə hamısını axıra qədər. 2 dəfə. İki dəfə axırıncı ilməmizi də iki dəfə bu da kənar ilmədi bunu da toxudum indi arxa tərəfdən Birinci ilməni yenə götürürəm. Burada toxumuram. Burada bu ilmələri açıram. İlmələr biraz uzun olur. Uzanır elə bir ilmələr. Formada. Təs götürürəm ki, o yüzden ilmələr düz alınsın. Bu yüzden təs götürürəm hamısını. İlmələrin hamısını açıran yenə bir ilmə qalır. Hamısını bir-bir açırıq.
İlmeler bu formada uzun olur ilmeler. Bu da ahırıncı ilmeğini de dokudum. Böyle ilmeler. Birinci ilmeğini yine götürdüm. Bu kenar ilmedi. Bu buradan indi. Bu iki ilmenin arasından buradan. İki ilmenin arasından çıkardıram. Mila geçirdim. Dokunmuram. İkisini bir yerde götürüyorum. Yine bu iki ilmenin arasından çıkardım. Götürdüm. Bu iki ilmeni bir yerde. Yani bu iki ilmenin arasından aşağıdan yani alttan ikisinin arasından yok onun aşağısından ikisinden çıkarttım bir yerde. Çıkardım ile geçirdim ama tokumruk götürür beni. Bu iki ilmenin arasından götürdüm. Götürü bırak geçirdim ile ikisini bir yerde. Ahıra kadar da böyle. İlmenin arasından yine çıkardım götürdüm yine ahıra kadar eğini yine buradan çıkardım götürdüm bu ilmende bu ikisinin arasından buradan aşağıdan götürdüm çıkardım. Bu da ahırıncı ilme kenar ilmede bunu da dokudum. Formada tokunuş alınır. Şimdi arka taraftan yine bu kenar ilmeni götürdüm. Tokumuram. Şimdi bu ilmeler hamsı 2-2'di. Böyle. Bunları hamsını formada düz tokuyorum. İkisini bir yerde götürüyorum. İlmeleri ikisini bir yerde. Yine ilmelerin sayı evvelki kimi kalır. İki taneden yine bir tane çıkartırım. 2'den 1. Ahırıncını da tokudum. Birinci sıra böyle bitti. Böyle bir nakış alınır. İkinci sıranı yine bir defa da hemen nakışı gösterim dokunuşunu. Birinciyi götürdüm. Buradan yine İki defa doladım. Yine iki defa doladım. Çıkardım. İlmeleri yine 2-2. Ölürük buradan. İki defa doladım. Çıkardım. İki defa doladım. Çıkardım. İki defa doladım. Ahıra kadar eğini. Sıranı eğini. İki taraftan da ilmeler
iğne alınır. Bu taraftan düzeldirik sayını, bu taraftan artırırıq. Həm də ilmələrin sayı, ilmələr o belə iki dəfə dolayanda uzun olur. O yüzden açırıq həmin ilmələri, ilmələr uzanır. Belə formada. İndi o yüzden həmin ilmələri açırıq. Bu yüzden hamısını ters açtığı ilmeler uzanır. Formada uzanır, ilmeler uzun olur. Axırıncını da toxudum. Belə alındı. İndi yenə bu yüzden birinci ilməni götürdüm. Bu iki ilmənin arasından. Bir, iki, ikinci ilmənin buradan yox, onun aşağısından, aşağıdan. Çıxardı. Keçirdirəm ilə. İkisini bir yerde götürür. Yine ikisini arasından çıkardı. İkisini bir yerde böyle götürür. Yine aradan çıkardım. Mildekiyle bir yerde götürür. İkisini bir yerde tokumuru böyle götürür. İlmələrin sayı küt-küt olur. 2-2. Bir ilmədən elə bir 2 ilmə əmələ gəlir burada. İkinci üzdə həmin ilmələrin sayı düzəlir. Yenə bir eləyirik. O tərəfdən ikisindən bir eləyirik. İlmələrin sayı yenə əvvəlki kimi olur. Axırıncım da bu kənar ilmənin ikisinin arasından çıxardı. Keçirdi. İkisindən bir elədi. Kənar ilməni də toxudum. İndi arxa tərəfdən yenə burada ilmələr hamısı 2-2-dir. Bunları indi 2 dənədən bir dənə. Bu yüzden o yüzden toxuyuruq. Düz. O yüzden ters alınır. Hamsını böyle düz tokuyor. Tam toxuyandan sonra daha qəşəng görünür. Belə formada bir naxış alınır. Bu da eyni naxışdır. Bunu biraz qalın millə toxudum, bunu nazik millə toxudum. Ki göstərmək için görüm kimin xoşuna hansı gəlsə ondan da toxuya bilər. Sağ olun. Eğer beğendinizse abone olmayı, like atmayı da unutmayın.